Salam hörmətli izləyicilər, bugün sizə Xırdalanda, Prospekt yolunun kənarında 74 kvadratdan ibarət 3 otaqlı mənzil çəkib təqdim edəcəm. Mənzilimizin giriş hissəsidir. Girişdə şkaf yığmaq üçün belə bir yer nəzərdə tutulub. Qarşıda sağ tərəfdə sanitar qovşağıdır. Binamızda qaz, su, işıq, bütün kommunallar mövcuddur. Kupça hazır əldədir. Mənzilimizin belə bir gözəl yataq otağı var. Burada ikinci bir yataq otağıdır. Yəni uşaq otağıdır. Olduqca genişdir. Dəyərli müştərilər, bir daha xatırladım. Xırdalanda Prospekt yolunun kənarında 74 kvadratdan ibarət olan 3 otaqlı mənzili çəkib təqdim edirəm sizə. Mənzilimiz çox gözəl qiymət təklif olunur. Gördüyünüz kimi belə bir səliqəli, gözəl qonaq otağı var. İlkin olaraq mənzilimizin satış qiyməti 94.000 manatdır. Real alıcı olarsa qiymət bir daha yerində danışılacaq. Və mən sizə mətbəx çəkib təqdim edirəm. Belə bir geniş mətbəximiz var. Mətbəxdən balkona çıxışdır. Geniş bir balkonu var. Dəyərli müştərilər, sizin də Xırdalanda eviniz varsa, evinizi satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Tez zamanda çəkib satışa nail olarıq. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olmağı unutmayın.